Salam, aziz talebeler. Biz bugün ortodontiya fənni üzrə növbəti mühazirəni mən sizə təqdim edəcəm. Bu mühazirəmiz həsr olunub ortodontiyada istifadə olunan müayinə üsullarına. Ortodontiyada istifadə olunan müayinə üsulları stomatologiyanın digər sahələri ilə müəyyən qədər oxşarlıq təşkil edir, amma müəyyən qədər də özünə məxsusluğu vardır. Biz ortodontiyada istifadə etdiyimiz müayinə üsullarını 4 ana başlıq altında incələyəcəyik. Bu birincisi anamnez, ikincisi foto şəkillər, üçüncüsü pasientlərdən əldə olunmuş rentgenlər və dördüncüsü isə ölçü alaraq əldə edilmiş diagnostik modellərdir. Bu müayinə üsulları hər bir pasientdə ortodontik müalicə görəcək pasientdən toplanılır. Daha sonra bu əldə olunan materiallar analiz edilir, qiymətləndirilir. Və bunun əsasında həm pasientə diaqnoz qoyulur, həm müalicə planı tərtib edilir. Əgər ehtiyac olarsa, başqa həkimlərin deməli, konsiliumu şəklində bu pasientlə əlaqəli fikirləri öyrənilir. Onlarla diskussiya aparıla bilər müəyyən məqamlarda. Daha sonra ortodontik müalicə başladıqdan sonra müalicənin gecini izləmək üçün bu materiallar bizə lazım olur. Çünki tez-tez əvvəlki fotoşəkillərə, modellərə və yaxud da rentgenlərə deməli biz müraciət edirik. Müalicənin əvvəlindəki vəziyyəti xatırlamaq məqsədi ilə. Və bir də müalicə, ortodontik proses bitdikdən sonra da yenə xəstədən materiallar toplanılır və müalicə əvvəli ilə sonrası arasında da müqayisələr aparmaq məqsədi ilə də biz bu materiallardan istifadə edə bilərik. Birincisi, deməli, anamnezdir. Anamnez, biz bunu qısaca belə desək, yəni ortodontu pasientlə əlaqəli maraqlandıran sualların toplusundan ibarətdir. Müxtəlif ortodontiya, dünyadakı ortodontiya məktəblərinin özlərinə xas demək, müayinə formaları var, anamnez formaları var. Biz də Azərbaycan Tibb Universitetinin uşaq stomatologiya kafedrasında ortodontik xəstəlik tarixçəsi deməli, tərtib etmişik. Bu şəkildə gördüyünüz formadadır. Burada yuxarıda ortodontun özünün ad familiyası, qeydiyyat tarixi yazılır. Daha sonra xəstənin ad familiya, ata adla adı haqqında məlumat, doğum tarixi, yaşı deməli, qeyd olunur. Daha sonra şikayət bölməsi var. Bu bizim çox əhəmiyyət verdiyimiz bir bölmədir. Bu mütləq pasientə soruşulara ki, sizin şikayətiniz nədir, niyə bizə gəldiniz tərzində soruşularaq, pasientdən eşidilərək eşitdiyimiz cavabı biz buraya qeyd edirik. Əgər ola bilsin, pasient çox kiçik yaşlı uşaqdırsa, tam bizimlə dialoga girmək çətinliyi varsa, o zaman valideynlərə biz bu sualı ünvanlaya bilərik və bunu mütləq buraya qeyd edirik. Buna nəyə görə çox önəm veririk? Çünki ola bilsin ki, pasienti bizə gətirən səbəb tamamilə başqadır və biz müayinə edərkən orada gördüyümüz patologiyası tamamilə başqa olsun. Yəni, ona görə biz şikayəti mütləq öyrənirik, soruşuruq. Daha sonra genetik amil varmı, yoxmu öyrənmək üçün bu bölməni yazırıq. Bunu valideynlərə soruşa bilərik. Qohumlarda birinci dərəcəli və ya biraz ətraf qohumlarda bənzər bir problemin olub-olmamasını soruşa bilərik. Yəni, mövcud hər hansı bir dişləm anomaliyasının irsən ötürülüb-ötürülmədiyini
dəqiqləşdirmək üçün bu bölmə bizə vacibdir. Ondan sonra doğumun necə keçməsi, doğum zamanı bir travma alıbdı mı, yoxsa normal bir olubdu doğum, bunu öyrənirik. Qidalanmasını soruşaraq öyrənirik. Dişləm anomaliyalarına səbəb ola biləcək zərərli vərdişlər var mı, yox mu? Bunu biz sual verərik və ya özümüz müayinə zamanı, pasientlə söhbət zamanı gizlindən izləyə də bilərik belə bir vərdişlərin olub-olmamasını, çünki bəzən onu sezmək də mümkün olur. Dişlərin çıxması hissəsində burada dişlər vaxtında mı çıxır? Yaşa uyğun olaraq biz bunları qiymətləndiririk. Əvvəlki mühazirələrdə dişlərin çıxma vaxtı haqqında biz danışmışdıq. Dişlərin çıxma vaxtları arasında da deməli, düzdür, müxtəlif ədəbiyyatlarda bir-birindən fərqli məqamlar var. Yəni, bir ədəbiyyatda, o bir ədəbiyyat arasında deyək ki, 6 ay ya da 1 il fərqlilik yazılmış ola bilər. Amma burada əsas məqam nədir? Biz bir məlumatı götürüb yadımızda saxlamalıyıq və pasient müayinə edərkən həmin məlumat üzərindən işləməliyik. Qeyd olunan dişlərin çıxma yaşında 2 il oynama patologiya hesab olunmur. Yəni, bir dişin ağza çıxma vaxtı, ədəbiyyatda göstərilən vaxtdan 2 il tez çıxması və ya 2 il gecişməsi patologiya hesab olunmur. 2 ildən kənara çıxmaysa artıq patologiya kimi qiymətləndirilir. Daha sonra dento-alveolar nahiyə ilə əlaqəli travma alıbmı pasient? Bunu öyrənirik, yazırıq. Çünki bu həmin bölgənin istər dişlərin, istər alveol sümüyün inkişafına təsir edə bilər. Daha sonra pasientimiz yeriməyə nə vaxt başlayıb? Danışmağa nə vaxt başlayıb? Ümumi inkişaf, fiziki inkişafı deməli, qiymətləndirmək üçün bunlar yazılır. Keçirdiyi xəstəliklər varsa, ümumi sistem xəstəliklərindən və ya hormonal bir problem varsa, deməli, biz bunları buraya qeyd edirik. Daha sonra qulaq, burun, boğaz bölməsi var. Biz burada əgər hər hansı bir problem varsa, xüsusən də tənəffüs forması pozulması varsa, deyək ki, çəpər əyriliyi varsa, adenoid varsa, xəstə, pasient məcburi ağız tənəffüsü edirsə, mütləq deməli biz bunu anamnez formamızda qeyd edirik və şübhəli bir məqamımız varsa, deyək ki, uşaq soruşuruq valideynlə gecə yatarkən ağız açıq yatır və ya nisbi sakitlik vəziyyətində daima ağız, dodaqlar aralı qalır, ağızdan tənəffüs edirsə, belə məqam varsa biz daha məqsədə uyğundur ki, pasienti qulaq, burun, boğaz həkimi ilə konsultasiyaya istiqamətləndirək. Daha sonra dil, udqunma deməli, qeyd olunur. Dil önündə dilin hərəkətliliyi qeyd olunur. Ölçüsü biz burada əgər dilin böyüklüyündən şübhələniriksə, yəni bu şəkildə, nisbi bir şəkildə deməli, qeydiyyatımızı apara bilərik, dilin hərəkətliliyinə baxırıq. Məsələn, ən sadə olaraq deyək ki, dilin ucunu pasientdən istəyirik damağına qədər qaldırsın. Sonra udqunmanı qiymətləndiririk. Udqunmanın bir infantil udqunma forması var. İnfantil udqunma dil ucunun alt və üst alveol qöfləri arasında yerləşməsidir. Bu yeni doğan körpələrdə olur, həmin dövr üçün fizioloji hal hesab olunur, amma kəsici dişlər çıxdıqdan sonra dilin ucu deməli, üst kəsicilər arxasındakı sərt damağa təmas edəcək formada udqunmalıdır. Biz buna normal udqunma deyirik. Daha sonra dodaqlar, rəngi, qalınlıqları, hərəkətlilikləri qeyd olunur. Yüyənləri qeyd edirik. Burada həm dil yüyəni, həm dodaq yüyəni, xüsusən də daha çox müşahidə olunur. Üst mərkəzi dodaq yüyəninin gödək olması. Bax, belə hallar varsa biz bunları anamnezimizdə qeyd edirik. Daha sonra biraz pasientimiz böyüdürsə, yetkinliklə əlaqəli məlumatlar, boyu, çəkisi və bunlar arasında
uyğunluğu olub olmamasını deməli qeyd eləyirik. Daha sonra dişlər anomaliyası haqqında burada həm onların quruluşu haqqında, sayı haqqında və s. məlumatlar yazılır. Daha sonra dişləm anomaliyaları haqqında yazırıq. Dişləmi biz həmişə 3 istiqamətdə incəliyirik. Sagittal istiqamətdə, vertikal istiqamətdə və transversal istiqamətdə. Ön tərəfdə kəsicilər arasındakı münasibətə baxırıq. Orta xəttin həm bir-biri ilə, həm də üzün orta xətti ilə uyğun olub-olmamasına baxırıq. Gülmə zamanı, dodaqların yuxarı qaşma zamanı, kəsicilərin görmə miqdarını təyin edirik. Daha sonra isə xüsusi müayinə üsulları var, hansı ki bunlar haqqında biraz sonra danışacaq. Rentgen analizlərini biz buraya qeyd edirik. Model analizləri apararaq bunun nəticələrini qeyd edirik. Şəkil, fotoşəkillərin müayinəsini qeyd edirik. Ağız gigiyenasını qeyd edirik. Bu bizim üçün çox vacib bir məqamdır. Üstəndə ortodontik bir müalicəyə başlayacağımız pasiyentdə ağız gigiyenası ən üst səviyyədə olmalıdır və əgər ağız gigiyenası yetərli səviyyədə deyilsə, daha məqsədə uyğundur ki, biz həmin pasiyentə 3 həftəlik, 4 həftəlik kontrol bir vaxt veririk və izah olunur gigiyeni prosedurlar və 3-4 həftə sonra təkrar çağırılır, pasiyent yoxlanılır. Əgər ağız gigiyenasını normal səviyyəyə gətiribsə, o zaman artıq ortodontik müalicəyə başlama planlaşdırılır. Yəni, bu çox vacib bir məqamdır. Parodont toxumalarının sağlamlığı bizim üçün çox böyük əhəmiyyət kəsb edir. Çünki biz ortodontik qüvvələrlə təzyiq göstərdiyimiz zaman dişlərin yer dəyişməsi üçün parodont toxumalarının sağlam olmasını istəyirik. Diş ətrafı toxumalarının sağlam olmasını istəyirik. Amma burada bir də belə bir məqam var. Bəzi periodontal problemlərdə isə ortodontik müalicə yenə göstəriş olur. Məsəl üçün, çox böyük sümük əriməsi varsa, dişlər artıq diastema vəziyyətinə gəliblərsə, onların nisbətən bir-birinə yaxınlaşdırılması, şinalanması onların ömrünün uzatmasına kömək edir. Daha sonra xəstənin profili, frontal görünüşü qiymətləndirilir. Profil dediyimiz, yəni üzün yandan görüntüsü və bu görüntüdə profilin növlərini biz ayırd edirik, qeyd edirik. Frontal görüntüdə isə üzün proporsiyalarını, simmetrikliyini deməli burada qeyd edirik. Ən son gicgah çənə oynağı müayinə edilir. Gicgah çənə oynağı həm sorğu şəklində, yəni pasiyentin oynaqla əlaqəli bir şikayəti varmı, ağrısı olurmu və ya ağzı çox böyük açdığı zaman, deyək ki, əsnədiyi zaman, səs sinələ zamansa eşidibmi, olurmu belə hallar, tez-tezmi olur və ya yemək yediyi zaman belə səslər olurmu. Daha sonra gicgahçənə oynağı müayinə edirik. Bunun üçün deməli palpasiya şəklində xarici qulaq keçəcəyini istifadə etməklə pasiyentin arxasında duraraq ağzın açıb bağlanmasını izləyirik. Ağız açıb bağlanarkən ağzın, yəni çənənin orta hissəsinin sifətin orta hissəsinə uyğun olaraq açılıb bağlanırmı? Yoxsa açıb bağlanma zamanı çənə bir tərəfə hərəkət edirmi? Deviasiya baş verirmi? Bağlanarkən təkrar ortaya gəlirmi? Və yaxud açılma zamanı kənərə qaçıb tam açılma zamanı ortaya gəlirmi və s. şəklində müayinələr aparırıq. Ümumiyyətlə, gicgah çənə oynağı özü çox mürəkkəb, quruluşa bir malik oynaqdır və bu oynaqdakı bəzi patologiyalarda məhz okluziya ilə əlaqəlidir. Ona görə də ortodontik müalicədə də biz okluziya üzərində işlədiyimiz üçün gicgah çənə oynağını öncədən bir deməli müayinə etməliyik. Gicgah çənə oynağı haqqında bir bizim məlumatımız olmalıdır ki, görəcəyimiz işlərdə də biz bunu nəzərdə saxlayaq. İkinci materialımız foto şəkillərdir. Foto şəkillər pasiyentin xüsusi peşəkar fotoaparatlarla çəkilmiş şəkilləridir. Biz bu foto şəkilləri iki hissəyə bölürük. Birinə deyirik ağız xarici foto şəkillər.
ağız harici fotoşəkillər adından da göründüyü kimi, yəni pasiyentin üzünün fotoşəkilləridir. Standart olarak ağız harici fotoşəkillər pasiyentin üzünün önlən fotoşəkilidir. Önlən fotoşəkil çəkilərkən diqqət etdiyimiz məqam odur ki, xəstənin qulaqları, sağ sol qulaqları eyni dərəcədə görünsün. Bu bizim tam ortadan fotoşəkili çəkdiyimizə dəlalət edir və fotoaparatın obyektivi xəstənin üzünün təxminən orta hissəsində, yəni burun nahiyədən gələcək formada yerləşdirilərək deməli fotoşəkil çəkilir. Fotoşəkil çəkilərkən arxada kölgə yaranmaması üçün məqsədə uyğundur, pasiyent yerləşdirilsin. Deməli, divara yerləşdirilmiş bir işığın önündə, misal negatoskop ola bilər, önündə yerləşdirilsin. Bu zaman arxada bir kölgə yaranmır. Bu fotoşəkillərdə biz xəstənin üzünün vertikal proporsiyalarını müqayisə edə bilərik. Deməli, və xəstənin üzündə simetriyanı qiymətləndirə bilərik. İkinci standart olarak çəkilən fotoşəkil gülərkən çəkilmiş fotoşəkildir. Bu zaman xəstənin gülməsi deməli qeyd olunur. Dodaq hərəkətliliyi, üst dodağın yuxarı qaçması və bunun nəticəsində dişlərin nə dərəcədə görünməsi deməli burada biz bir növ arxivləmiş oluruq bu vəziyyəti. Bu bizim üçün əhəmiyyət kəsb eləyir, çünki gülmə zamanı üst dişlərin görünmə payı estetikada böyük bir əhəmiyyət olan bir görüntüdür. Ona görə də gələcəkdə aparacağımız ortodontik müalicədə bunu biz işin içinə mütləq qatmalıyıq. Yəni ki, misal üçün, əgər bir pasiyent gülmə zamanı üst dişlər heç görünmürsə və bu pasiyentdə ortodontik müalicə ilə deyək ki, üst kəsici dişləri biz biraz da yuxarı qaldırsaq, ümumiyyətcə daha bir xoşa gəlməz görüntü yaranacaq. Bax, bu məqamlardan dolayı gülmə zamanı dişlərin görünmə payını biz mütləq əvvəlcədən təyin edirik. Daha sonra standart çəkilən ağız xarici şəkil profil şəkildir. Xəstənin üzünün tam yandan görüntüsüdür. Bu zamanda biz profili qiymətləndiririk. Deməli, profilin qiymətləndirilməsi üçün istifadə olunan standart bir metodika bu şəkildə göstərilib. Profili 3 hissə, 3 formaya biz bölürük. Birinci sol tərəfdə gördüyünüz düz profil adlanır. Yəni glabelladan, burun altından və çənə ucundan bu 3 nöqtədən keçən deməli xəttdir. Ortada gördüyümüz şəkil qabarıq profil adlanır. Beynəlxalq ədəbiyyatda buna convex profil deyilir. Bizim dilimizdə qabarıq profil. Bu profil o pasiyentlərdə müşahidə oluna bilər ki, onlarda üst dişlər və ya ən küsünlüyü normadan öndə yerləşmiş olsun. Alt dişlər və ya çənə sümüyü normadan arxada yerləşmiş olsun. Sağ tərəfdə görünən şəkil isə çökək profil adlandırırıq öz dilimizdə. Beynəlxalq ədəbiyyatda isə konkav profil adlanır. Bu görüntü də məntiqi olaraq üst dişlərin və ya ən sümüyünün arxada yerləşməsi və yaxud deməli çənə sümüyünün normadan öndə yerləşməsi nəticəsində yarana biləcək bir görüntüdür. Daha sonra ağız daxili fotoşəkillər çəkilir. Ağız daxili fotoşəkillərdə də dodaqlar xüsusi ekartorlarla kənara çəkilir və okluziyanın biz şəkillərini çəkirik. Okluziyanın həm öndən şəklini çəkirik, həm sağ tərəfdən okluziyal görüntünün şəklini, həm də sol tərəfdən okluziyal görüntünü biz deməli çəkirik şəklini. Burada xüsusi güzgülərdən istifadə olunur. Deməli, ümumiyyətcə bu ortodontiyada fotoşəkil çəkmək özü ayrıca bir sahədir. Bir neçə saatlik bir mövzudur. Burada xüsusi güzgülərdən istifadə olunur. Bu güzgülərdən məqsədi odur ki, həm yanağı ekart eləmiş olur kənara, həm də biz güzgüdə gördüyümüz dişlərin tam yandan
demen şaşını seçebilir. Çünkü normalde pasiyentin dolağını bu kadar kenara çekme mümkün değil ki tam yandan bir görüntü olun, elde olursun ama demeli cüzcüde dişlerin əksini seçirik ve belirlikle yandan bir görüntü elde etmek mümkün olur. Standartdan əlavə foto şəkilləri də çəkilə bilər. Deyək ki, pasiyentdə skelet mənşəli bir anomaliya varsa və xüsusən də ortognatik cərrahiyyə üsulu ilə bir müalicə proseduru həyata keçiriləcəksə, o zaman bu şəkillərdə görüldüyü kimi pasiyentin üzünün deməli, görüntüsünün tam aşağıdan, tam yuxarıdan 45 dərəcə sağa bucaq altında, 45 dərəcə sola bucaq altında görüntüləri və orta üzün önündən, orta üzün yanından görüntüləri çəkilə bilər. Və artıq müasir dövrdə bəzi deməli, ədəbiyyatlar artıq məqsədə uyğun hesab edir video qeydlərində aparılmasını. Yəni, pasiyentin deyək ki, danışarkən, gülərkən qısa şəkildə, deyək ki, 1 dəqiqəlik, 3 dəqiqəlik formatda video qeydi aparılır. Burada da məqsəd funksiya zamanı, dodaqların hərəkəti zamanı, çənənin hərəkəti zamanı görüntünü demək, fiks etməkdən ibarətdir. Dişlərin görüntüsü, dodaqların yer dəyişməsi, ağız bucaqları yer dəyişməsi, simetri kimi deyilmi və ya çənənin ola bilər bir tərəfə meyilli olsun, yoxsa simetrişdirmi. Bax, bu şəkildə də deməli, video qeydlərinin aparılması məqsədə uyğun hesab edilir. Bizim ikinci materialımız rentgenlərdir. Ortodontiyada ən çox istifadə etdiyimiz rentgenlər birinci yerdə gəlir ortopantomoqram. Bu stomatologiyanın digər sahələrində də çox geniş istifadə olunan və çox qiymətli məlumatlar verən bir rentgen formasıdır. İkincisi lateral sefalometrik dediyimiz, yəni başın yan proyeksiyadan çəkilmiş rentgenidir. Üçüncüsü PA qısaca adını verdiyimiz başın ön-arxa proyeksiyada çəkilmiş rentgenidir. Və bir də əgər pasiyentimiz böyümə və inkişafı bitməyibsə, yəni 15-16 yaşlara çatmayıbsa, daha kiçik yaşlardadırsa, bu pasiyentlərdə böyümə səviyyəsini təyin etmək üçün, böyümə mərhələsini təyin etmək üçün əl bilək rentgeni çəkilir. Bir əl, yəni ya sağdan və ya soldan o qədər böyük əhəmiyyət kəsb etmir. Deməli, əl və bilək oynağı düşəcək formada rentgen çəkilir və böyümə mərhələsini biz həmin rentgenin köməyi ilə təyin edə bilirik. Birinci rentgen dediyimiz ortopantomoqram bu şəkildə gördüyünüzdür. Bu rentgen çəkilmə mexanizmi belədir ki, pasiyent yerləşir mərkəzdə və pasiyentin bir tərəfində şüa mənbəyi, digər tərəfdə isə rentgen belə deyək, kaseti yerləşir və onlar pasiyentin ətrafında dönərək deməli, bu görüntünü əldə edirlər. Çox qiymətli bir rentgendir, bizə çox böyük məlumatlar verir bu rentgen. Belə ki, bu rentgendə diqqət etsək, bir tərəfdəki cicgah cənə oynağından başlamış, baxın burada mən göstərirəm, digər tərəfdəki cicgah cənə oynağına qədər olan və eyni zamanda təxminən göz yuvasının aşağısından başlamış, çənə ucuna qədər olan bölgədəki bütün anatomik strukturların görüntüsünü bizə verir. Burada bizim üçün böyük əhəmiyyət kəsb edir. Dişlər, diş ətrafı toxumalar, dişlərin köklərini görürük. Formalaşmaqda olan diş köklərini burada asanlıqla görmək olar. Məsəl üçün burada görürsünüz, deməli, premolyar və ya burada baxın, dördüncü dişin, deməli, kökünün ucunun formalaşması gedir hələ. Biz buna deyirik, kök ucu qapanmayıb, apeks hələ qapanmayıb. Orada böyümə prosesi gedir. Diş ətrafı toxumaları görürük, alveol sümüklərini görürük, hündürlüklərini görürük. Ağza çıxmamış dişlər varsa, məsəl üçün, deyək ki, buradakı köpək dişi, deməli, 23-cü diş
Hele alveolüsünün içerisindeydi ve bunun çıkmasına da yer yoktu. İkinci ve dördüncü dişler artık birbirlerine temas ettiler ve bunun yeri artık yoktu. Ona göre kalıp içeride. Bak böyle ağza çıkmamış demeli dişlerin kıymetlendirilmesi maksadıyla bize əvəz olunmaz bir məlumatlar verir. Bu rentgenin yegane çatışmayan cəhəti ondan ibarətdir ki, bu rentgen çəkilmə müddəti uzundur. Təxminən 10 saniyəyə yaxın bir müddətdə pasiyent deməli rentgen şüası alır. Düzdür, artıq müasir dövrdə istehsal olunan rentgen aparatlarında şualanma dozası da çox minimal səddə endirilibdir. Yenə də bu rentgenin 6 yaşdan kiçik uşaqlardan çəkilməsi məqsədə uyğun hesab edilmir. Yəni 6 yaş tamamlandıqdan sonra artıq istənilən pasiyentdən belə bir rentgen çəkmək olar ehtiyac varsa. Xüsusən də ortodontik müalicə planlaşdırılırsa artıq bu labüddür. Bəzi hallarda deyək ki, baxın belə bir pasiyentdə deməli üst yan kəsici dişlər görünmür. Belə halda biz üst yan kəsici dişlərin alveolüsünün içərisində harda yerləşdiyini və yaxud ümumiyyətcə olub-olmamasını təyin etmək üçün və biz ortopantomoqram rentgenlərindən istifadə edirik. Baxın, həmin pasiyentin biz panoramik rentgeninə nəzər salırıq və burada məlum olur ki, həmin pasiyentdə yan kəsici dişlərin ümumiyyətcə mayası yoxdur. Yəni, mərkəzi kəsici dişdən sonra köpək diş gəlir və dolayısıyla da ortopantomoqram rentgenlər bizim ortodontik müalicə planımızın qurulmasında bir əhəmiyyət kəsb edir. Çünki əgər həmin yan kəsici dişlər mövcud olsa, alveolüsünün içərisində və hansısa bir səbəbdən dolayı ağza çıxmayıblarsa, o zaman başqa bir müalicə taktikası seçə bilərik. Amma əgər bu pasiyentdə olduğu kimi ümumiyyətcə maya yoxdursa, yəni o dişlər yaranmayıbsa, o zaman artıq müalicə taktikamız başqa istiqamətə yönəlir. İkinci rentgenimiz başın yandan çəkilmiş sefalometrik rentgenidir. Lateral sefalometrik rentgen adlanır. Bu rentgen bu ortodontların çox sevdiyi bir rentgen formasıdır. Çünki biz bu rentgen üzərində xüsusi analizlər aparırıq və bu həmin sefalometrik rentgen üzərində analizlərin köməyi ilə xəstənin diaqnostikasını, müalicə planının tərtibini həyata keçiririk. Bu sefalometrik analizləri aparmaq üçün sefalometrik nöqtələrdən istifadə edilir. Bu nöqtələr iki ana başlığa bölünür. Sagittal xətt üzərində olan tək nöqtələr, bir də sagittal xəttin hər iki tərəfində yerləşmiş olan cüt nöqtələr. Bu nöqtələr yerləşdikləri toxumalara görə 5 yerə ayrılır. Sümük üzərində yerləşənlər, yumşaq toxumalarda yerləşənlər, həm sümük, həm yumşaq toxuma ilə əlaqəli olan nöqtələr, dişlər üzərində yerləşən nöqtələr, bir də xəyali nöqtələr. Xəyali nöqtələr dediyimiz nədir? Yəni, deyək ki, həndəsi olaraq hansısa iki xəttin birləşməsindən yaranan bir nöqtə. Yəni, əslində belə bir nöqtə yoxdur kəllədə. Sadəcə iki nöqtə, iki xəttin birləşməsindən bir nöqtə təyin edirik. Bu şəkildə istifadə edirik. Burada sxemdə sefalometrik analizlərdə istifadə olunan nöqtələrdən bir çoxu göstərilibdir. Bu nöqtələrin hər birinin yeri var. Biz deməli, sefalometrik görüntü rentgen üzərində biz bunları təyin edirik. Nöqtələrin təyini necə aparılır? Məsəl üçün mən burada bir neçəsini göstərəcəm. Deyək ki, kəllə əsasında əsas sümüyün yuxarısında tük yəhəri var və bu tük yəhərinin arxasında bir boşluq var, hansı ki burada hipofizləri yerləşir. Bu hipofiz vəzi yerləşən yer sefalometrik rentgenlərdə dairəvi boşluq kimi görsənir. Baxın, bu sefalometrik rentgendə fikir versək, bu bölgədə
yarım daire şəklində bir boşluq görsənir. Bura Kür şəhəridir. Və həmin boşluqda da hipofiz vəzi yerləşir. Və biz həmin hipofiz vəzi yerləşən yeri coğrafi olaraq ortasını S nöqtəsi kimi qeyd edirik. Sella nöqtəsi kimi qeyd edirik. Burada arxada xarici qulaq keçəcəyi görünür sifilometrik rentgenlərdə. Baxın, burada sifilometrik rentgendə xarici qulaq keçəcəyi görünür. Və bu xarici qulaq keçəcəyinin ən üst nöqtəsini biz porion nöqtəsi kimi, PO qısaca yazılır, porion nöqtəsi kimi qeyd edirik. Çənənin oynaq başının ən üst nöqtəsi kondilyon nöqtəsi kimi qeyd olunur. Və ya çənənin oynaq çıxıntısından arxaya doğru yenən arxa sərhədi ilə kəllə əsasının alt sərhədinin kəsişdiyi nöqtə artikulari nöqtəsi adlanır. Baxın, bu artikulari nöqtəsi xəyali bir nöqtədir. Yəni, normalda kəllədə belə bir nöqtə yoxdur. Bu iki xəttin deməli, kəsişməsindən sırf sifilometrik rentgendə təyin olunan bir nöqtədir. Sonra burada göz yuvasını görürük. Göz yuvasının ən alt, ən dib nöqtəsi orbita nöqtəsi, qısaca or yazılır, qeyd edirik. Ön tərəfdə alın sümüyü ilə burun sümüyünün birləşməsi, alın-burun tikişi var. Buradan nazofrontalis. Bunun ən ön nöqtəsi, bu təxminən qlabella nahiyəsində çökək bir hissə var, buraya dənk gəlir və biz bunu nazion nöqtəsi kimi qeyd edirik, qısaca N hərfi ilə işarə olunur. Bu şəkildə, yəni maksillada məsəl üçün baxın, ANS nöqtəsi var, anterior nazal spina və ya arxa burun tini, posterior nazal spina var, burada yerləşir, bunlar anatomiyadan bu mövzunu dinlərkən atlasa da baxsanız daha bəlkə məqsədə uyğun olar. Ön burun tinindən üst kəsiyə doğru yenən maksillanın ön sərhəddi, baxın belə aypara kimi bir çökəklik göstərərək yenir və bu rentgendə bu belə bir görüntünün ən arxa nöqtəsini A nöqtəsi olaraq qeyd edirik. Eyni bənzər mənzərə mandibulada var. Aşağı kəsici, alt kəsici dişdən deməli aşağı yenən sümük əvvəlcə içəriyə doğru çökəklik, sonra qabarıqlıq göstərir. Bax, bu içəri çökəkliyin ən dib nöqtəsi, B nöqtəsi işarə olunur. Çənə cisminin ən ön nöqtəsi, pagonion hesab olunur, işarə olunur. Simfizin arxa kənarının gəlib çənə sümüyünün alt kənarı ilə birləşməsi, menton nöqtəsi işarə olunur. Və s. şəklində kəsicilərə aid nöqtə var, üst kəsicinin kəsici ucu, alt kəsicinin kəsici ucu və ya üst kəsicinin apex ucu, alt kəsicinin apex ucu. Molyarlarda nöqtələrimiz var, yumşaq toxuma nöqtələrimiz var. Baxın, həm burunda, burun altında dodaqlara aid nöqtələrimiz var. Məsəl üçün U, L, V yazılan upper lip vermilion, yəni üst dodağın deməli dərisinin qırmızı haşiyəyə keçdiyi nöqtə, bu ən qabarıq nöqtə olur adətən. Eyni şəkildə də lower lip vermilion var, yəni alt dodağın qırmızı haşiyəsinin dəriyə keçdiyi yer, bu da ən qabarıq nöqtədir. Stomion nöqtəsi dediyimiz nöqtə var, bu alt və üst dodaqların təmas nöqtəsidir. Sərt toxmadakı pagoniyana uyğun yumşaq toxuma pagonion var və ya sərt toxmadakı B nöqtəsinə uyğun yumşaq toxuma B nöqtəsi var şəklində. Deməli, bu şəkildə biz anatomik hissələri deməli, üzərində nöqtələrimizi qeyd edirik. Qeyd etmək istəyirəm ki, bu nöqtələri taparkən, işləyərkən, yəni sifilometrik analiz apararkən kəllənin anatomiyasını təkrarlamaqda mütləq bir fayda var. Çünki biz həmin anatomik strukturları görüb, bəzən də rentgen üzərində onları ayırd etmək çətin olur. Ona görə bir atlas üzərində işləyib, sonradan bunu aparmaq daha məqsədə uyğun ola bilər. Sifilometrik analizlər bir neçə formalar vardır.
Baxın, burada alimlərin adları ilə deməli adlandırırlar, qeyd olunubdur. Steiner analizi var, McNamara analizi var, Epgir var və s. formada. Yəni bu minvalla çoxlu analizlər var. Bu analizlər bir-birlərindən nə ilə fərqlənir? Ölçü metodikaları ilə fərqlənir. Yəni onların istifadə etdiyi referanslar bir-birindən fərqlənir. Məsəl üçün, birinci Steiner analizindən biz bir neçə ölçümə baxacağıq burada. Steiner deməli, özünə referans kimi götürür SN düzləmi. S bayaq qeyd etdiyimiz Sella Turcica'da arxasında yerləşən boşluqdakı Sella nöqtəsidir. Nazion isə alın və burun fişlərinin birləşməsinin ən ön nöqtəsidir. SN xəttini birləşdirərək bir müstəvi yaradır Steiner və digər skelet parametrlərinin ölçümlərini həmin SN xəttinə əsasən aparır. Yəni Steinerin fərziyyəsinə görə S və N bölgələri böyümə və inkişafla sabit qalan bölgələrdir. Ona görə də ənc sümüyünü, çənə sümüyünün və yaxud dişlərin pozisiyalarını SN-i əsas götürərək təyin etmək daha məqsəd uyğundur. Yəni Steiner fikrindir. Steiner analizinə əsasən, məsəl üçün, ənc sümüyünün sagital pozisiyasını belə bir bucaqla təyin etmək olar. S, N, A. Deməli, burada SNA bucağı əmələ gəlir, gördüyünüz kimi. Və bu bucaq ənc sümüyünün sagital pozisiyasını göstərir. Steinerin nəticələrinə əsasən, SNA bucağı normalda 82 dərəcə olmalıdır. Bu bucağın böyüməsi nəyin hesabına ola bilər? Steiner N və S-i sabit dəyişməz götürdüyünə görə A nöqtəsinin geri dəyişməsi hesabına ola bilər. Yəni, SNA bucağının artması üçün gərək A nöqtəsi burada yerləşsin. Bu, demək ki, ənc sümüyü öndə yerləşməlidir. Dolayısıyla, SNA bucağının böyüməsi ənc sümüyünün normadan öndə yerləşməsini göstərir. Və ya SNA bucağının kiçilməsi ənc sümüyünün normadan arxada yerləşdiyini göstərir. Yəni, bir patientdə əgər SNA-nın normalı 82 dərəcədirsə, biz bir patientdə ölçürüksə SNA bucağı 90 dərəcədirsə, deməli, bu patientdə ənc sümüyü normadan çox öndə yerləşib və ya 75 dərəcədirsə, ənc sümüyü normadan arxada yerləşib. Eyni minvalla çənə sümüyünü təyin etmiyorlar. Bu zaman naziumdan B-yə xətt çəkilir. S, N, B bucağı ölçülür. Bu bucaq söhbət gedir. Bu bucaq normalda 80 dərəcə olmalıdır. Bu bucağın da böyüməsi alt çənənin normadan öndə yerləşdiyini, kiçilməsi isə çənənin normadan arxada yerləşməsini göstərir. Çənənin vertikal pozisiyasını təyin etmək üçün isə alt çənənin aşağı kənarına çənə bucağında yerləşən gonion nöqtəsi ilə ön tərəfdə yerləşən gnation nöqtələrin birləşdirməklə gonion-gnation xətti yaradılır və bu gonion-gnation xətti ilə SN xətti arasında qalan bucaq, yəni gonion-gnation SN bucağı biz buna deyirik, ölçülür. Bu bucağın da norma aralığı 26-36 dərəcədir. Bucağın böyüməsi nəyin hesabına ola bilər? Çənə sümüyünün ön segmentinin aşağı yer dəyişməsi hesabına ola bilər ki, bu patientdə açıq işləmlə nəticələnəcək. Bucağın kiçilməsi isə çənə sümüyünün ön segmentinin yuxarı yer dəyişməsi nəticəsində baş verir. Bu da dərin işləmlə nəticələnəcək. Deməli, vertikal münasibətini göstərən SN gonion gnation bucağının kiçilməsi dərin dişləm, böyüməsi isə açıq dişləmin göstəricisidir. Steiner analizinin belə bir xüsusi cədvəli var. Burada bütün parametrlər yazılıb, baxın SNA bucağı yazılıb, dərəcə ilə ölçülür, norması 82-dir. Qarşısında isə artıq biz müayinə etdiyimiz patientdə tapdığımız dəyəri qeyd edirik və ya SNB-ni buraya qeyd edirik və ya kəsici dişlərə aid parametrlər var.
Bunları buraya qeyd edirik. Baxın, kəsici dişlərin də özünün göstəriciləri var. Məsəl üçün, üst kəsici dişin maliyyə normaldırmı, deyilmi, bunu Steiner analizi ilə təyin etmək olar. Belə ki, nazion nöqtəsindən A nöqtəsindən bir xətt çəkirik. NA xətti dediyimiz bir xətt yaranır. Bir də yuxarı üst kəsici dişin kəsici kənarı ilə kök ucunu bir-biri ilə birləşdiririk. Bu şəkildə gördüyünüz xətt yaranır. Yəni bu üst kəsici dişin tam ortasından keçən bir xəttdir. Və bu iki xətt arasında bir bucaq əmələ gəlir. Bu bucaqdan söhbət gəlir. Bu bucağın böyüməsi üst kəsici dişin önə meyillənməsi deməkdir. Yəni üst kəsici dişin kəsici kənarı nisbətən önə çox meyil edərsə bu bucağımız böyüyür. Ona görə bu bucağın böyüməsi üst kəsici dişin protruziya olması, bucağın kiçilməsi isə üst kəsici dişin retruziya olması mənasına gəlir. Alt kəsici diş üçün də yenə eyni bənzər parametrimiz var. Bu səfər NB deməli xəttindən istifadə olunur. NB ilə alt kəsici diş arasında qalan bucağın böyüməsi alt kəsici dişin protruziya olmasını, kiçilməsi isə onun retruziya olmasını göstərir. Bu sefalometrik analizləri aparmaq üçün iki metodika vardır. Birinci metodika manualdır. Manual üsul dediyimiz. Yəni sefalometrik rentgeni götürürük. Həmin sefalometrik rentgen üzərinə xüsusi şəffaf asetat kağızı adlandırılan bir kağız yapışdırırıq. Yəni bu kağız şəffaf olduğuna görə həmin kağız rentgenin üzərinə qoyulduqdan sonra rentgeni işıq üzərinə qoyduğumuz zaman rentgeni çox aydın bir şəkildə görə bilirik. Və orada gördüyümüz anatomik strukturları karandaş qələmlə kağız üzərində çəkirik. Və nəticədə burada gördüyünüz xəstənin profilini əldə edirik. Yəni onun həm deyək ki, kəllə əsasındakı sümüyünü, maksillasını, mandibulasını, dişlərini görürük, çəkirik, yumşaq toxuma burunu, ağzı, çənə ucunu və s. Bütün burada gördüyümüz anatomik strukturları standart karandaş qələmlə çəkirik və sonra bunun üzərində analizimizi aparırıq. Bir də bunun xüsusi kompüter proqramları ilə aparılması mümkündür. Yəni bu məqsədlə hazırlanmış kompüter proqramları var. Həmin kompüter proqramında sefalometrik rentgeni açırıq. Daha sonra həmin kompüter proqrama ardıcıllıqla sefalometrik nöqtələri bizdən işarələməmizi istəyir. Çünki kompüter bunu təyin edə bilməz. Ona görə biz mouse-la kompüterin istədiyi ardıcıllıqla, proqramın ardıcıllığı ilə qeyd edirik. Yəni, məsəl üçün, o səsləndirir sella nöqtəsi. Gəlib, deyək ki, sella üzərinə klikləyirik və ya nazion nöqtəsi naziona klikləyirik, A nöqtəsi A-ya klikləyirik şəklində və bütün nöqtələri o istədiyi ardıcıllıqla klikləyirikdən sonra proqram özü avtomatik bütün sefalometrik uzunluq və bucaq ölçülərini bu şəkildə gördüyünüz formatda hazır şəkildə görüntüsünü bizə verir və eyni zamanda bucaqların da hesablanmış versiyasını bizə verir. Yəni SNA bucağı neçə dərəcədir və yaxud da Gonion-Gnation SM bucağı neçə dərəcədir formasında. Bu da deməli artıq son illərdə geniş istifadə olunmağa başlayıb belə proqramlar. Deməli, bayaq biz dedik, bir çox sefalometrik analizlər vardı. Birinci danışdıq Steiner haqqında qısaca məlumat. Bu analizlərin çoxluğunun, məsələn, ikincisi, baxın, McNamara analizi dediyimiz analiz, bu da alimin adı ilə adlandırılır. McNamara analizinin Steiner'dən fərqi nədən ibarətdir? Deməli, biz burada kağız üzərində göstərdik, Steiner S və N müstəvisini özünə referans götürür və onun fərziyyəsinə görə bunlar dəyişməyən parametrlərdir. McNamara isə bunu qəbul etmir. McNamara isə SN-i özünə referans götürmür. Frankfurt horizontal xəttini özünə referans götürür. Frankfurt horizontal xətti orbitanın ən alt nöqtəsindən
və xarici qulaq keçəcəyinin ən üst nöqtəsindən, yəni keçən bir üst dəvridir. Frankfurt horizontal üst dəvrisi və McNamara'nın fərziyyəsinə görə bu iki nöqtələr dəyişməyən nöqtələrdir. Bunları referans qəbul etmək daha məntiqlidir. Ona görə də o artıq bütün parametrləri bu referansa əsasən qurur. Yəni, məsəl üçün bu referansa nazion nöqtəsindən perpendikulyar yendirir və həmin perpendikulyardan A nöqtəsinə uzaqlıq və ya pagonion nöqtəsinə qədər uzaqlığı, yəni çənə sümüyünün sagital pozisiyasını və yaxud ənk sümüyünün sagital pozisiyasını bu formada təyin edir. Yəni, burada SNA ölçüsü artıq yoxdur. Belə bir parametrlər vardır. Və bu eyni zamanda dişlərin ölçülərini, vertikal çənə pozisiyasını hamısını Frankfurt horizontal özünə referans götürərək deməli tənzimləyir, ölçür. Bu əslində McNamara analizində istifadə olunan referans xətti Steiner'dan biraz daha avantajlı hesab oluna bilər. Çünki McNamara'da istifadə olunan bu referans xəttini kritik olaraq da təyin etmək mümkündür. Yəni, hər hansı bir pasiyentdə xarici qulaq keçəcəyini biz görürük. Ön tərəfdə də göz yuvasının dibindən keçməlidir. Düzdür, göz yuvasının dibini biz belə pasiyentdə klinik olaraq görməyimiz mümkün deyil. Amma göz yuvasının ən alt nöqtəsi təxmini olaraq ön tərəfdəki infraorbital dəliklə eyni səviyyədədir. Yəni, xəstənin ön tərəfdən, yanaq hissədən palpasiya edərək infraorbital dəliyini təyin edə bilərik və arxada da xarici qulaq keçəcəyini təyin edib bu ikisini birləşdirdiyimiz zaman Frankfurt horizontal xəttini təyin edirik. Yəni, klinik olaraq bu xətti təyin etmək mümkündür. Amma Steiner analizində isə, məsəl üçün, S nöqtəsi tam kəllərinin ortasında yerləşən bir nöqtədir və bunu klinik olaraq qeyd etmək, təyin etmək imkansızdır. Bir də geri qayıdaq. Burada biz bayaq dedik, çoxlu sifilometrik analizlər var. Biz sadəcə ikisi haqqında çox qısaca danışdıq. Bu analizlərin çoxluğunun faydaları var. Belə ki, çox analiz aparmaqla daha dəqiq bir məlumatlar əldə edə bilərik. Sonra növbəti istifadə etdiyimiz rentgen kəllədən ön-arxa proyeksiyada çəkilən rentgendir. Biz buna qısaca olaraq PA, yəni posterior-anterior sözlərinin baş hərfindən istifadə edərək rentgen də deyirik. Bu ön-arxa proyeksiya rentgen rutin olaraq hər xəstədən, hər pasiyentdən çəkilmir. Bu o zaman çəkilir ki, pasiyentdə asimetriya var. Pasiyentin ola bilsin şikayəti var bu istiqamətdə və ya həkimin gözləmi var, şübhələnir və bu asimetriyanı təyin etmək üçün deməli bu rentgenin analizi aparılır. Burada da rentgenin analizi aparmaq üçün bizim vertikal xəstənin yüzünün orta xəttini təyin edirik. Bunun üçün sağ və sol deməli alın almacıq dikişlərini bir-biri ilə birləşdiririk. Yerə paralel bir xəttimizi alırıq, referans xəttimizi. Sonra isə xoruz pipiyindən, xoruz pipiyi kəllənin təxmini coğrafi olaraq ortasında yerləşən bir toxmadır. Xoruz pipiyindən həmin xəttdə vertikal bir deməli müstəvi yaradırıq. Və sonra həmin vertikal xətt, biz bunu adlandırırıq üzün orta xətti. Və üzün orta xəttindən sağdakı və soldakı eyni adlı anatomik hissələr olan məsafələri ölçərək müqayisə edirik. Yəni, məsəl üçün, sağ çənə bucağından buraya, sol çənə bucağından buraya məsafələr bərabər olmalıdır və bir-birinə çox yaxın olmalıdır. Yəni, eynilik olması mümkün deyil. Belə hal, kiçik fərqlər ola bilər, qəbul edilə bilir fərqlər ola bilər. Növbəti bizim istifadə etdiyimiz rentgen, sonuncu rentgen, əl bilək
Rengçinlerde, elbirli rengçinlerde bayağı da qeyd etdiyimiz kimi 15-16 yaşa qədər olan pasiyentlerde çəkilir. Artıq 16 yaşını keçmiş pasiyentler bir əhəmiyyətini itirmiş olur. Elbirli rengçinlerin köməkli biz xəstələrde büyümə ve inkişaf mərhələlərini təyin edə bilirik. Bu nəyə əsaslanır? Prinsip barmaq falangalarındakı qığırdaqların sümükləşmə ardıcılığına uyğun olarak xəstənin hansı büyüme mərhələsində olmasını təyin edirik. Bu nə üçün lazımdır? Bəzi anomaliyalar olur ki, işləm anomaliyaları. Biz onları müalicə edərkən xəstənin büyüme potensialından istifadə edirik. Yəni, məsəl üçün, ola bilsin ki, bir uşaqda aşağı çənə çox zəif inkişaf edib, çənə sümüyü arxada qalıb. Biz xüsusi ortodontik aparatların köməklə çənə sümüyün büyüməsini sürətləndirəcəyik. Bu şəkildə biz işləm patologiyasını müalicə edəcəyik. Ona görə mütləq biz istəyirik bilək ki, bu uşaq büyümə mərhələsi hansı yerdədir. Büyümə burada sxematik olaraq göstərilib, qrafik var. Bu qrafik deməli, əvvəl yuxarıdan başlayır. Yəni, uşaq yeni doğulma dövründə ən sürətli büyümə mərhələsində olur. Ümumiyyətcə, deməli, embrional dövrdə bu daha sürətli olur. Bu sürət tempi gedərək zəifləyir. Yəni, məsəl üçün, yeni doğulmuş uşaq artıq biz həyat dövründən başlayırıq. Deyək ki, 3 kilogram doğulmuş bir uşaq bir ay ərzində 1 kilograma qədər, yəni öz çəkisinin 3-də 1-i qədər çəkisini artıra bilir. Amma həyatın sonraki dövrlərində çəkinin 3-də 1-i qədər deməli, bir aya artmaq çox çətin məsələdir. Yəni bu böyümə tempi yüzü aşağı gedir ona görə. Baxın, bu həmin onu göstərir. Deməli, böyümə tempi getdikcə zəifləyir doğulduqdan sonra. Sonra müəyyən bir yerdə bu nisbətən stabilləşir və təkrar sürətlənməyə başlayır. Və sonra pik həddə çatır. Biz buna həddi blok dövründə rast gələn bir mərhələdir. Ən sıçrayış mərhələsidir. Pik həddə çatır. Bunu biz, məsəl üçün, uşaqlarda müşahidə edirik. Deyək ki, uşaqlar görürsünüz, nisbətən böyüyür. Büyüməsi boyu zəif templə artır, amma həddi blok dövründə birdən-birə sürətli bir boy artışı müşahidə olunur. Bu, həmin sıçrayış mərhələsidir. Və daha sonra isə bu büyümə tempi yenə getdikcə zəifləyərək müəyyən bir müddət sonra sıfırlanır, bitir. Biz əldəki barmaq falangalarının sümükləşmə səviyyəsinə uyğun olaraq bu büyümə qrafikinin hansı mərhələsində olduğunu pasiyentin təyin edə bilir. Bu da nə işimizə lazımdır? Yəni, bayaq qeyd etdiyim, əgər bir pasiyentdə aşağı çənə sümüyü zəif inkişaf edibsə və biz xüsusi aparatlarla çənə sümüyün inkişafını stimullaşdıracaqsa və ya belə deyək, çənə sümüyün pozisiyasını önə doğru dəyişəcəksə, biz istəyirik ki, o uşağın böyüməsinin sürətli olduğu mərhələdə müdaxilə edir. Ona görə, məsəl üçün, böyümə qrafikisinin bu hissəsində əgər pasiyent bizə müraciət edibsə, yaxşı olar ki, biz nisbətən onu gözlədək, bir müddət izləyək və bu uşağın böyümə deməli, tempi sürətləşdiyi dövrdə, pik mərhələdə və ya pik öncəsi mərhələdə biz ortodontik aparatımızı taxaq. Çünki o zaman daha tez bir vaxtda daha effektli bir nəticə əldə edəcəyik. Uşağın bu böyümə qrafikinin hansı hissəsinə gəldiyini təyin etmək üçün burada əlbilək rengçinlərinin mərhələlərinə fikir verməliyik. Birinci mərhələ, deməli, burada ümumiyyətcə barmaqlar, baxın, baş barmaqdan çölə doğru nömrələnir 1-dən 5-ə qədər. Burada olan rəqəmlər barmağın nömrəsini göstərir. Birinci hərflər barmağın falangasını göstərir, yəni proksimal falangs var, mezial falangs var, bir də distal falangs var. 3 dənə falanga var barmaqda, proksimal, mezial, distal. İkinci P hərfi falanga sözünün baş hərfidir.
PH yazıldığı üçün. Deməli burada baxın birinci mərhələmiz PP2 bərabərlik mərhələsi adlanır. Yəni ikinci barmaqda proksimal falanksda epifizlə diafiz genişliyi bir-birinə bərabərdir. İkinci mərhələdə üçüncü barmağın mezial falanksında bərabərlik var. Yəni MP3 bərabərlik mərhələsi adlanır. Üçüncü mərhələmiz S mərhələsidir. Sesamoid sümüyün baş hərfidir. S baş barmağın içəri tərəfində yerləşir. Və rentgendə əgər sesamoid sümük qırdaqdırsa hələ görünmür. Amma nə zaman ki orada kalsifikasiya başladı, artıq deməli rentgendə sesamoid sümüyü görmək mümkündür. Daha sonra gəlir MP3 kap mərhələsi, yəni üçüncü barmağın mezial falanksında kapsülləşmə gedir. Artıq epifizlə diafiz bir-birinə yaxınlaşır nisbətən. 5-ci mərhələ DP3U mərhələsidir. Yəni üçüncü barmağın distal falangında deməli epifizlə diafiz bir-birinə qaynaşır, bağlanır bir-birinə. U union sözünün baş hərfidir. Ona görə DP3U yazılır. Daha sonra PP3U 3-cü barmağın proksimal falanksında birləşmə gedir və MP3U 3-cü barmağın mezial falanksında birləşmə gedir. Ən sonuncu mərhələ burada qeyd olunmayıb RU mərhələsidir. R radius sümüyüdür. Radius sümüyün epifizlə diafizin bir-birinə birləşmə mərhələsi. Əgər radius sümüyündə epifizlə diafiz bir-birinə birləşdirsə, artıq burada böyümə tamamilə bitdi mənasına gəlir. Bax, bu sxematik ardıcıllıqdan istifadə edərək uşağın böyümə və inkişaf mərhələsinin harada olduğunu təyin etmək mümkündür. Və sonuncu müayinə üsulumuz modeldir. Xəstədən ölçü materialları ilə ölçü alaraq sonradan gipslə diagnostik modellər tökürük və həmin modellər üzərində analizlər aparırıq. Bir çox model analizləri var. Deməli, bu model analizlərində əsas ana məqsəd diş göğsündəki yer darlığının təyin edilməsidir. Bu yer darlığının nə deməkdir? Yəni, sxematik olaraq bu şəkildə görülür. Diş göğsündə əyriliklər var, dişlər əyri yerləşiblər və model analizi ilə biz təyin edirik ki, əlbəttə bu əyri yerləşmək o deməkdir ki, burada yer çatışmır. Model analizi ilə biz çatışmayan yerin miqdarını təyin edirik. Bunun ən sadə üsulu belədir. Deməli, bir tərəfdəki 6-cı dişin mezial səthindən dişlərin alveol darağının ortası ilə keçəcək formada digər 6-cı dişin mezial səthinə qədər sim keçiririk və bu simin uzunluğunu ölçürük. Bu olur bizim diş göğsünün mövcud uzunluğu. Daha sonra buradakı dişlərin ekvator diametrlərini tək-tək ölçərək topluyuruq. Bu olur, deməli, lazım olan göğsün uzunluğu və daha sonra isə bu ikisi arasındakı fərqi hesablayırıq. Yəni, ekvator diametrlərinin cəmi simin uzunluğundan nə qədər böyükdürsə, o qədər, deməli, yer çatışmır. Yəni, məsəl üçün, bu simin uzunluğu tutaq ki, oldusa 100 mm, ekvatorların diametrlərinin cəmi oldusa 105 mm, bu o demək ki, bu diş göğsündə 5 mm-lik bizim yer problemimiz var. Yəni, hardansa 5 mm yer əldə edə bilsək, bu dişləri biz göğs üzərində sıralaya bilərik. Əgər bir və ya bir neçə dişdə əyrilik varsa, sim üsulundan bütün göğsün hesablanmasına ehtiyac yoxdur. O zaman hissəvi olaraq həmin yerdə ölçüm apara bilərik. Yəni, deyək ki, 5-ci dişə yer yoxdur, 4-cü, 6-cı dişlər arasında yer kiçikdir. Biz, deməli, bu iki diş arasındakı boşluğu ölçürük. Tutaq ki, bura oldu 3 mm. Sonra bu dişin ekvatorunun diametrini ölçürük. Bu tutaq ki, oldu 8 mm. Bu o deməkdir ki, burada 5 mm-lik bir yer çatışmır. Bəzən, deməli, sadəcə daimi dişləmdə yox. Biz bunu qarışıq dişləmdə də model analizi aparmaq ehtiyacımız olur.
Daimi dişlemde bayağı qeyd etdiyimiz kimi bütün dişler ağızda olduğu için onların ekvatorlu diametrelerini ölçerek ve diş göğüs uzunluğunu ölçerek müqayisə edirik ve fərqi tapırıq. Ama eğer patient karışık dişlem dövründədirsə, bu zaman onun bütün daimi dişlerini biz ağızda görə bilmirik. Onların ekvatorlu diametrelerini ölçme şansımız olmur. Ona göre başka metodlardan istifadə olunur. Ama patient demeli karışık dişlem dövründe de olsa bizim apardığımız model analizinde hedef daimi dişlemdir. Yani biz daimi dişlemdeki problemi təyin etmeye çalışırıq. Bunun için çok geniş istifadə olunan metodlardan biri Moyers tablolarıdır. Alimin adıyla belə adlanır. Moyers demeli tabloları necə tərtib edib? O aşağı 4 daimi kəsici dişin ekvator diametrelerinin cəminə uyğun olarak 3-cü, 4-cü, 5-ci dişlerin ekvator diametrelerinin cəmini hesablayıb nisbət şəklində. Çoxlu uşaqlar üzerinde ölçümlər apararaq statistik hesablamalarla bunların orta qiymətlərini tapıb. Yəni bir patientdə və bu qeyd edeyim ki, nəyə görə alt kəsicilər əsas götürülüb? Çünki bunlar nisbətən tez ağza çıxırlar. Yəni bir patientdə alt 4 kəsici diş ağızdadırsa, alt 4 kəsici dişin ekvator diametrelerini ölçərək bu cədvəldən həmin patientin həm üst sənədə 3-cü, 4-cü, 5-ci dişlərin, həm də alt sənədə 3-cü, 4-cü, 5-ci dişlərin ekvator diametrelerinin cəmini taparaq, porsiya şəklində deməli yerinə qoyaraq model analizimizi apara bilər. Bax burada iki cədvəl görünür. Onların biri deməli yuxarı çənə üçün, biri aşağı çənə üçün nəzərdə tutulub, amma hər ikisində aşağı kəsici dişlərdən hesablama aparılır. Alt kəsici dişlər ölçülür, bir cədvələ əsasən üst 3-cü, 4-cü, 5-ci dişlər, digərinə əsasən alt 3-cü, 4-cü, 5-ci dişlərin ekvator diametrlərinin cəmi tapılır və hesablanır. Bundan başqa rentgen üsulu var, yəni bir diş çıxmayıbsa ağza və ya iki diş çıxmayıbsa, həmin yerdən kiçik dental rentgen çəkməklə deməli hesablaya bilərik ki, oraya gələcək olan daimi dişin ekvator ölçüsü nə qədərdir. Bu məqsədlə rentgen çəkərkən biz deməli rentgeni elə yerləşdiririk ki, həmin rentgendə ağızda mövcud olan hər hansı bir dişdə düşsün. Yəni deyək ki, daimi 4-cü diş içəridədir. Biz onun ekvatorun diametrini tapmaq istəyirik. Bu zaman deməli onun üzərində də süd 4-cü dişdə hələ varsa, həmin bölgədən kiçik dental rentgen çəkirik. Daha sonra deməli həmin daimi 4-cü dişin ekvator diametrini birbaşa rentgen üzərindən ölçüb hesablamağımız düzgün deyil. Çünki rentgendəki ölçü bir qədər fərqli olur. Böyük olur normaldan. Yəni dişin ölçüsü rentgendə həqiqi ölçüsündən biraz böyük olur. Buna biz magnifikasiya deyirik. Ona görə də həmin dişin həqiqi ölçüsünü tapmaq üçün mütənasib qurulur. Tənasib qurulur. Deməli, tənasib necə qurulur? Ağızda olan süt 4-cü dişin həqiqi ölçüsünü ölçürük. Məsəl üçün tutaq ki, bu oldu 7 mm yazırıq. Sonra həmin dişin rentgendəki ölçüsünü ölçürük, qabağına yazırıq. Tutaq ki, bu oldu, misal üçün 8 mm. Sonra daimi 4-cü dişin rentgendəki ölçüsünü ölçürük. Tutaq ki, bu 9 mm-dir yazırıq. Və onun həqiqi ölçüsünü isə X ilə işarə edirik. Və buradan tənasib qurmaqla həmin dişin ölçüsünü tapıb model analizində deməli yerinə qoyuruq. Mənim ortodontik müayinə üsulları ilə əlaqəli deməli söyləyəcəklərim bu qədər. Burada mənim e-mail adresim var. Tələbələr buradan mənə sual da ünvanlaya bilərlər. Sağ olun. Növbəti mühazirələrdə görüşənədək.